Görəsən aldığımız məhsul brenddir, yoxsa saxta? Yəqin ki, bir çoxlarımız geyim alarkən bu sualla qarşılaşırıq, bu sualı öz-özümüzə veririk. Mütəxəssislər saxta malların orijinalları sıxışdırdığını bildirirlər. Bu, eyni zamanda brend adı altında bazara saxta məhsul çıxaranlara gəlir gətirsə də, əhalinin sağlamlıq nöqteyi nəzərindən əsl təhlükə mənbəyidir. Materiala, mala, keyfiyyətinə baxırıq. Ümumiyyətlə, əl vuranda da nazik, qalın söhbəti var, içinin tikilişi var. Bunda normaldır, bunda isə görürsən, biraz səliqəsizdir. Belə deyək də, biri var türk malı, biri var sex malı, var fabrik malı. Gözümüzü vururuq, həm keyfiyyət yaxşı olsun, həm qiymət normal olsun. Müştərilərimiz gəlirsə, digərdə, gələn səfərdə bura gəlsin, narazı getməsin. Müştəri paltar aldıqda üzərindəki etiketlərin orijinal olub olmadığını müəyyənləşdirməkdə çətinlik çəkir. Xüsusilə brend olduğu deyilən mallar satışa çıxarılanda insanlar məhsulun keyfiyyətini seçə bilmir. Bununla kifayətlənməyən işbazlar hətta brend olmayan məhsulları endirim yazmaqla da alıcılar arasında çaşqınlıq yaradırlar. Yaxşı geyim aldığını düşünən müştərilər isə xeyli miqdarda ziyana düşürlər. Hər hansı geyim alanda onun materialına, keyfiyyətinə, haradan gəldiyinə baxıram, ona görə qərar verirəm. Tikişlərinə fikir verirəm, qoxusuna baxıram, qoxusu qəşəng təmiz olanda götürürəm, bilirəm. Amma qoxusu ki, belə pis gələndə onlar ucu saxta olurlar, ondan bilirəm. Qiymətlər də cibimə münasib, baxıram yəni cibimə, büdcəmə. Mütəxəssislər saxta malla brend malı fərqləndirməyin heç də çətin olmadığını deyirlər. Əgər saxta mal sizə brend adı altında baha qiymətə satılırsa, bu halda hüquqlarınızın pozulması ilə bağlı antiinsar siyasəti və istehlakçıların hüquqlarının müdafiəsi dövlət xidmətinə müraciət edə bilərsiniz. Saxta geyim deyəndə bu brendin imitasiya olunması məsələsidir ki, təxminən ayaqqabıların 30% Azərbaycanda tikilir başqa adı altında. Kostyumların təxminən 40% Azərbaycanda tikilir, etiketlə yapışdırılır və s. Bir də var, tam keyfiyyətsiz bir materialdan Çində hazırlanan parçalar var ki, onlar neft tullantılarından, qalıqlarından hazırlanır. Çox modaya uyğun tikilir. Belə insanlar var ki, istəyir ki, brendə alsın. Lakin necə deyirlər, saxtakarlar da dayanmırlar, ona oxşar işlər görürlər. Saxta yaxud orijinal mal almaq istehlakçının seçimidir. Bazarda isə böyük çəkiyə malik saxta mallar əsasən Çindən idxal olunur. Çində malların bu cür istehsalı liberal bazar iqtisadiyyatına keçidlə bağlıdır. Belə ki, müxtəlif fabriklər çevi istehsala keçərək ən ucuz mal və materiallardan məhsul istehsal edirlər. Həmin məhsullar bütün ölkələrlə yanaşı Azərbaycana da daxil olur. Eyüb Məmmədov, Minnət Cəfərli, Vüsal Yaqubov, Ölkə Xəbər.